Əziz izləyicilərim, bu gün sizə Sabalandan çox torpaq içində yerləşən kötaxlı yaşayışlı bu məzili sizə təqdim edirəm. Əzizlərim, evimiz kürsülüdür. Evin arxasında heyvanat, toyuqca saxlamaq üçün də yeri var. Bunun evimizlə tanış olun. Bura evimizin bir hissəsidir. Bura bir yataq otağı. Əzizlərim, gördüyünüz o balkonun qarşısında mətbəxtdir. Burası anozi. Burada yeni bir uşaq otağıdır. Yəni evin qabağını əlavə artırmaq da olar. Bax, buradan da gəlir arxadakı toyuqcu olan yerə baxaq. Burada da evin arxasına bax, eləcə böyük yeri var. Yeri bir, hansısa bir sot. Evin qiyməti 35 min manatdır. Çox gözəl qiymətdə əzizlərim ki, masallah yerini versin.